Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Milletvekili Gənirə Paşayeva komaya düşüb. RTV'nin məlumatına görə milletvekili dərhal xəstəxanaya yerləşdirilib. Milletvekilin yaxınları faktı təsdiqləyir. Lakin onun səhhəti barəsində heç bir məlumat əldə etmək mümkün olmayıb. Qeyd edək ki, Gənirə Paşayeva 1975-ci il martın 24-də Tovuz rayonunun Düz Qıraqlı kəndində anadan olub. Azərbaycan Dövlət Tibb Universitetinin Pediatr Fakültəsini və Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq Fakültəsini bitirib. Azərbaycan Respublikası 3-cü, 4-cü, 5-ci və 6-cı Çağırış Milli Məclisinin deputatıdır. Milli Məclisin Mədəniyyət Komitəsinin sədridir.